İlham Əliyev iddia etdi ki, etirazçılar yerli və xarici təxribatçıların təxribatına uyublar və heç birisi cəzasız qalmayacaq sosial şəbəkələrdə. İlham Əliyevin bu iddiasını, bu açıqlamasını Vorzakon yaxud Lotu açıqlaması adlandıranlar çoxdur. Əli bəy, siz bu açıqlamaları necə dəyərləndirərdiniz? Əslində, Söyüdlü ilə bağlı hökumətin real planı nədən ibarətdir və bu hansı hadisələrin anonsu sayıla bilər? Gədəbəyin Söyüdlü kəndində baş vermiş hadisələrlə bağlı dedikləri ümumiyyətlə həmin situasiyaya qətiyyən adekvat deyildi və nələri ifadə edirdi? Əvvəla, bu açıqlamalardan göründü ki, Söyüdlü hadisələrə insanların xüsusi bir təşkilatçılıq olmadan, kənd cəmaatının özünün öz aralarında yəqin ki təşkilatçılıq ediblər, amma özləri bunu ediblər. Burada qərbi, şərqi, şimalı, cənubu axtarmaq axmaqlıdır. Bu, əlbəttə ki, birbaşa ölkə əhalisinin, daha doğrusu həmin ərazidə yaşayan insanların, belə deyək, çarəsizlikdən atdıqları addımlar idi. Və insanların, hətta yaşlı anaların da küçələrə, meydanlara çıxıb öz haqqını tələb etməyə məcbur olması bir presedent olaraq İlham Əliyevi qorxudub. Ona görə də o Söyüdlü ilə bağlı çıxışının müəyyən bir hissəsində müəyyən etiraflar elədi ki, insanların qəzəbini soyutsun, ekoloji problemlərin olduğunu etiraf elədi. Hökumət üzvlərini, Nazirlər Kabinetində, Təbii Ehtiyatlar, deməli, Ekologiya Nazirliyini də hamısını tənqid elədi. Və burada birinci məqsədi bu idi ki, İlham Əliyevin insanların görür ki, haqlı, əsaslı qəzəbi var, onu özündən ötürüb komandaya yönətmək idi birinci məqsəd. Yenə də özü yaxşıdır, ətrafı pistir, nağılı üçün materiallar verir. Yeri gəlmişkən, siz heç bir dünyanın demokratik, normal ölkəsində rast gələ bilməzsiniz ki, hökumət başçısı, dövlət başçısı öz nazirlərindən xalqa şikayət eləsin. Bizə niyə şikayət edirsən? O vaxtı, deməli, həmin o iyul hadisələri baş verəndə bizim hərbçilərimizə qarşı Polad Həşimov başda olmaqla, bizim hərbçilərimiz Tovuzda öldürüləndə erməni hücumu ilə o zaman çıxıb Məmmədyarovu tapa bilmədiyindən bizə danışırdı. Məmmədyarovu tapa bilmir, bizə niyə şikayət edirsən? Məmmədyarovu sən nazir təyin eləmişsən. İndi də Ekologiya və Təbii Ehtiyatlar Nazirini tapa bilməməyindən bizə danışır. Biz nə eləyək? Biz mi təyin etmişik həmin o naziri? Əlbəttə ki, bunun hamısı bir fənddir ki, bir qədər dərin düşünməyən insanlara güya mesaj verir ki, o çalışır, amma ətrafındakılar onu qoymur yaxşı işləməyə. Onlar onun tapşırığını yerinə yetirmir. Yerinə yetirmir, dəyiş. O adamlar kimdir ki, onlar heç yerdə tanınmayan adamlardır. Onlar gətirib nazir, sən eləmirsən. Dünyanın hər yerində hökumət, dövlət başçısı öz komandasına görə məsuliyyət daşıyır. Ona görə də nə vaxta qədər ki, onu vəzifədə saxlayır, onu müdafiə edir, onun məsuliyyətini daşıyır, onun etimadını itirən gündə onu işdən çıxardır və xalqa izahat verir ki, filan-filan səbəblərə görə artıq onu işdən çıxardır. Amma burada nə baş verir? Nazir qalır vəzifəsində, baş nazir qalır vəzifəsində, amma xalqa şuuraltı mesaj ötürülür ki, onlar mənim tapşırığımı yerinə yetirməyiblər. İşin ötəsindən gələ bilməyən onlardır. Səhv onlarındır, mənlik deyil. Yəni, aydın məsələdir ki, hökumətin o qədər yanlışı var ki, hakimiyyətin o qədər ciddi məsuliyyəti var ki, xalqın qarşısında. Bunu İlham Əliyev də başa düşür ki, hər şey əladır deyə bilməz. Ona görə də nə etdi? Birinci deməli, etmək istəyədiyi, çalışdığı o idi ki, bəli, problemlər var, etiraf edirəm, amma bunun məsuliyyətini mən yox, ətrafım daşıyır. Bak, birinci məsələ bu idi. İkincisi, İlham Əliyev istəyirdi ki, bu Söyüdlüdə qızıl çıxarıb, zəhəri ilə xalqı zəhərləyən şirkətin onun ailəsinə məxsusluğu təkzib olunsun. Sosial şəbəkələrdə çox sayılı belə araşdırmalar, məlumatlar yayılıb. Həmin qızıl şirkətlərinin, o qızılı çıxaran şirkətin hakim ailə ilə, bağlılığı ilə bağlı çox sayılı məlumatlar var. Hətta həmin Gedəbəyli yaşlı analar da bu barədə danışırdılar. Bu özü də İlham Əliyevi narahat edir. Ona görə də bilirsiniz ki, yəqin Çovdar qızıl yataqlarındakı vaxtı ilə Xədicə İsmailın araşdırmasından sonra formal olaraq İlham Əliyevin qızları Çovdar qızıl yataqlarından imtina elədilər, onu başqa bir şirkətə ötürdülər. Çünki o böyük bir dünyada bir rezonans yaratmışdı.
İndi hökumət çalışır ki, bir sıra işləri dolayı yanaşı şirkətlərin vasitəsilə həyata keçirsin. Birbaşa ailəyə bağlılıq qabarıb görünməsin. Və ona görə də ikinci məqsədi İlham Əliyevin xalqa inandırmaq idi ki, bu şirkət bu qızılı çıxardıb sizi zəhərləyən şirkət bizim şirkət deyil. Bax, buna çalışırdı inandırsın xalqı. Ona görə də o şirkətin dalıcanda bir iki kəlmə dedi. Hətta nazirə də göstəriş verdi ki, lazım gəlsə istisalatı da dayandırın. Ki, hər kəs bizim qanunlara tabi olmalıdır. Yəni, sizi, bizi, Azərbaycan xalqını inandırmaq istəyirdi ki, o şirkət bizim şirkət deyil. Amma Azərbaycan xalqı da yaxşı bilir ki, qızıl kimi bu qəbildən olan xüsusi önəmli, zəngin işlər başqasının da görə biləcəyi işlər deyil. Ona görə də bax, ikinci məqsədi bu idi. Üçüncü məqsədi isə İlham Əliyevin polisdən dəstək istəmək idi. Bəli, bəli. O polisə dəstək vermirdi. Polisə dəstək vermək belə olmur. Polisə gerçək dəstək bilirsiniz necə olur? Polisi qanunsuz işlərə cəlb eləmirsən. Polisi məcbur eləmirsən ki, gedib siyasi abonentlərin cibinə narkotika atsın. Saxta yolundan adamları həbs eləsin. Polisi məcbur eləmirsən ki, gedib oturub Facebookdan növbə çəksin. Dövlət başçısının yaxud da hökumətin bütövlükdə əleyhinə yazı yazan adamları aparıb cəzalandırsın. Ayrı-ayrı zümrələrlə, nə bilim, su tələb eləyən 16 yaşlı uşağın üstünə göndərmirsən. Öz haqqını tələb eləyən yasamal sakinlərinin üzərinə göndərmirsən. Daşkəsəndəki örüş yerini itirmiş insanların üzərinə göndərmirsən. Cədəbəydəki söyüdüdə dinç şəkildə öz zəhərlənməmək hüququnu müdafiə eləyən yaşlı anaların üzərinə göndərmirsən. Bu da olur polisi müdafiə. Nə edirsən polis üçün? Onu qanun çərçivəsində onun xidmətindən istifadə edirsən. Polisin işi nədir? Polisin işi cinayətkarlıqla mübarizədir. Cinayətkarlıqla mübarizə aparmalıdır, yüksək maaşını almalıdır, peşəkarlığını inkişaf etdirməlidir, bu da olmalıdır sənin polisə dəstəyin. Normal, hüquqi dövlətlərdə belə olur. Amma burada Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, polisi bütün təbəqələrindən üz göz eləyib. Baxın, kim haqqını tələb edirsə, qarşısına polis çıxardır. Və istər-istəməz cəmiyyətin bütün aqressiyası kimə yönəlir? Polisə. Və sonra da çıxıb sanki indi onları müdafiə edirmiş kimi onların lehinə hansısa açıqlamalar verir. Əslində isə onlardan dəstək istəyir. Və əslində mən sizə deyə bilərəm ki, şəxsən mənim Söyüdüldə baş vermiş bu hadisələrlə bağlı İlham Əliyevin çıxışından çıxardığım nəticələrdən biri də bundan ibarətdir ki, İlham Əliyev artıq xalqın dəstəyindən əlini üzüb. Yəni, o müharibədən, 2-ci Qarabağ savaşından sonraki müəyyən qədər reytingi artmışdı, biz də bunu qəbul edirdik. Deməli, həmin o reyting israf edildi, qısa bir müddətdə israf edildi. Qarabağın bərpasındakı qaranlıq işlərlə israf edildi. Korrupsiyanın çəklənməsi ilə, haqsızlıqla, Qarabağ qəhrəmanlarına divan tutulmaqla, onların ölümə təhrik edilməsi ilə, ölkədəki sosial-iqtisadi problemlərin həll olunmaması ilə, ədalətsizliyin daha da ərşə dirənməsi ilə həmin o reyting göyə çəkildi, israf edildi. Və indi İlham Əliyev başa düşür ki, onun hakimiyyətinin tək ayağı polisdir. Ona görə də polisə o revarans edir ki, mən sizi dəstəkləyirəm, siz də məni dəstəkləyirsiniz. Amma mən ümid edirəm ki, polis də başa düşür ki, bütün Azərbaycan xalqı da ən müxtəlif təbəqələrlə onu üz-göz eləyən, üz-üzə qoyan məhz Azərbaycanda xalq tərəfindən seçilməmiş, hakimiyyətdən isə 5-50 yapışmış acgöz korrupsiyoner hakimiyyətdir. Ona görə də hesab edirəm ki, bu bir etiraf kimi qəbul edilməlidir ki, Azərbaycan hakimiyyəti artıq xalqın dəstəyindən əlini üzüb. Ona görə də xalqı qıcıqlandıran, xalqı hiddətləndirən belə bir açıqlamalar verdi İlham Əliyev. Baxın, sosial şəbəkələrdə monitoring aparmaq imkanı hər kəsdə var. Görün, İlham Əliyevin söylədiyi ilə bağlı açıqlamasının paylaşıldığı istənilən platformada, Facebookda, YouTube'da, TikTok'da, Instagram'da, Twitter'də, hər yerdə Azərbaycanlıların reaksiyası bu açıqlamalara necə olub? İlham Əliyev özü, özünə aid olan sosial şəbəkə hesablarında şərh bölümünü bağladıb. Xalq tərəfindən sevildiyinə, seçildiyinə inanan bir lider öz sosial şəbəkə hesablarında müzakirə imkanını qapadar mı? Mənim də o hesablarım var, heç özüm də idarə edə bilmirəm, dostlarım idarə edir.
Ama orada her gün minlərlə troll hücumu var. Amma bu məni narahat eləmir. Heç yerdə şərh bölümü bağlanmayıb. Ona görə ki, mən bilirəm ki, sizin trollarınız nə qədər çox olsa da, bizim xalqımız onlardan dəfələrlə çoxdur. Siz özünüz, Sevinç xanım, yəqin ki, YouTube kanalında görürsünüz. Mənim hər çıxışımdan sonra nə qədər troll ezam olunur ora. Amma onu da görürsünüz ki, bütün hamı görür bunu. Bütün platformalarda Azərbaycan xalqının rəyi, trolların rəyi üstələyir. Amma İlham Əliyev hər yerdə özünə aid olan sosial şəbəkə platformalarında şərh bölümünü bağlatdırıb. Heç bir rəy bildirə bilmərsən. Nəyə görə? Deməli, başa düşür ki, xalqın reaksiyası nədən ibarətdir? Yaxşı, özünə aid olan platformaları bağlatdırıb. Böyük ictimai rəyə təsir göstərən səhifələr var, kanallar var. Onların müzakirəsinə baxır yəqin ki. Görürmü Söyüdlüdəki anaları ittiham eləmək? Onlara mərifət dərsi vermək, onları mədəniyyətsizlikdə qınamaq. Amma həmin o yaxşı anaların gözünə biber qazı sıxmış, heç bir əsas olmadan, heç bir müqavimətsiz. Onları yerə yıxıb, hətta şəhid anası o yerə yıxılıb dəyənəklə vurulan, dəyənəkləyən insanları müdafiə eləmək bu hansı əndazəyə sığır? Hətta Daxili İşlər Nazirliyi özü çox maraqlıdır. Etiraf eləmişdir ki, orada müəyyən səhvlər var və onlar araşdırıb tədbir görəcəklər. Amma İlham Əliyev heç dilinə də gətirmədi hər hansı səhvi. Ona prinsipə tam qane eləyib o yaşlı analara polisin münasibəti. O hamıya nümunə göstərirdi polisin davranışını. Bəli, Azərbaycan hakimiyyəti şəxsən İlham Əliyev bu açıqlaması ilə etiraf etmiş oldu. Azərbaycan xalqının dəstəyinin olmadığını bilir, qəbul eləyir. Tək ümidi hakimiyyətdə qalmaq üçün polis dəstəyidir və ona görə də polisə belə revanslar eləyir ki, sona qədər bütün Azərbaycan xalqı onun hakimiyyətini istəməsə də polis gücünə hakimiyyətdə qala bilsin.